Qurban bayramında qurbanlıq üçün nəzərdə tutulan heyvan nə vaxt kəsilməlidir? Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və sallallahu ala əşrafi xalqihi Muhammad və alihi't-tahirin. Çox mühüm bir sual. Qurban bayramında qurbanlıq üçün nəzərdə tutulan heyvan nə vaxt kəsilməlidir? Cavab budur ki, Zilhiccə ayının 10-u Qurban bayramı günüdür. Qurban bayramı günü gün qalxandan sonra müstəhəbdir ki, qurban kəsilsin. Və müstəhəb qurbanlıqda, yəni həcdən kənarda olan qurbanlıqda bayram günü, onun səhərisi və bir gündə sonra, yəni 3 gün bayram günündə daxil olmaqla ondan sonra 2 gün qurban kəsə bilər. Amma hacda isə bayram günündə daxil olmaqla 3 gün sonra da qurban kəsilə bilir. Yaxşı olar ki, bütün fəqihlər qeyd edirlər ki, yaxşı olar ki, bayram günündə kəsilsin. Ehtiyatı müstəhəb budur ki, bayram günündə qurbanlar kəsilsin.